Azərbaycanda ilk dəfə vəhşi təbiətdə yaşayan heyvanların quduzluq xəstəliyinə qarşı peyvəndlənməsinə başlanılıb. Prosesə xəstəliyin risk zonası sayılan şimal-qərb bölgəsindən start verilib. Vəhşi təbiətdə yaşayan bütün peyvəndlər aral üsulla, yem vasitəsilə, yemin tərkibində olan peyvənd vasitəsilə peyvəndləmə işləri aparılır. Yəni bu demək olar ki, ölkədə ilkdir. Avropa istehsalı olan peyvənd vasitəsindən istifadə edirik. Vəhşi heyvanların təbiətdə vaksinasiya edilməsi çox çətin bir prosesdir. Aqrar Xidmətlər Agentliyi tərəfindən bu səbəbdən xüsusi bu cür aldadıcı yemlər hazırlanıb. Bu yemlər meşə və dağlıq ərazilərdə vəhşi heyvanların çoxluq təşkil etdiyi yerlərdə kol və ağac diblərinə qoyulur. Yemi yeyən heyvanlar il ərzində quduzluq və digər xəstəliklərə qarşı immunitetə sahib olurlar. Balıqdan hazırlanan aldadıcı yemlərin içərisinə xüsusi kapsullar yerləşdirilib. Vəhşi heyvanlar yemi yeyərkən içindəki maye onların qanına keçəcək. Şəki rayonunda təxminən 6000 dozaya qədər bu peyvənd vasitəsindən göndərilmişdir. Bu bütün kəndlər, meşə ətrafı kəndləri demək olar ki, əhatə edəcəkdir. Şimal-qərb bölgəsində ötən illərin statistikasına nəzər saldıqda bu rayonlarda risklər həddən artıq çox olmuşdur. Vəhşi heyvanların kəndlərə, qəsəbələrə hücumları. Bütün heyvanların yemləri yeyəcəklərinə zəmanət olmasa da, görülən tədbirlərin müsbət nəticə verəcəyi gözlənilir. Peyvəndləmənin keyfiyyəti isə xüsusi üsullarla yoxlanılacaq. Bu silahlar vasitəsilə deməli heyvanları keyləşdirici gördüyümüz bu deməli avadanlığın tərkibində keyləşdirici yerləşdirəcək və bura qoyulub atılır. Laborator şəraitində onu yoxlayacaq ki, doğrudan da bu heyvan bunu qəbul edib ya qəbul eləmir. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Təbriz Zəkəriyyəbəyli, Şəki.